Ermənistan silahlı qüvvələri tərəfindən cəbhə xəttində yerləşən Azərbaycan şəhərlərinin ağır artilleriya və digər silahlardan atəşə tutulması davam edir. Bu barədə Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev bildirib. Onun sözlərinə görə Ermənistandan fərqli olaraq Azərbaycan mülki insanları və mülki obyektləri hədəf almır. Azərbaycan tərəfindən beynəlxalq humanitar hüquqda təsbit olunmuş hərbi zərurət, legitim hərbi hədəflər və cavab tədbirlərinin proporsionallığı kimi tələblər ciddi şəkildə nəzər alınır. Xankəndidə olmuş xarici jurnalistlər tərəfindən də qeyd alındığı kimi, Ermənistan tərəfi atəş nöqtələrini mülki obyektlərin içərisində və yaxınlığında yerləşdirərək terrorçulara məxsus taktikadan istifadə edir. Beləliklə, Ermənistan atəş nöqtələrini yerləşdirərkən məqsəd yönlü şəkildə mülki insanları təhlükə atır. Əgər belə məntiq üstündə qursa, yəni bunlar bu texnika və yaxud atəş vasitələri çıxmalıdır şəhərcikdən və hardasa bir ərazidə, səhrada, belə deyək, boş ərazidə dinc əhaliyə xətər toxunmasın deyə onlar oradan gərək atəş start və yaxud atəş mövqeylərini orada qurmalı idilər. Artilleriya üçün, raket yayım atəş vasitələri üçün və s. Ancaq ermənilər bu dəfə heç o şəhərcikin içindən demək olar ki, smerçdən və s. atəşi məzhəbən şəhərcikdən atırdılar və Azərbaycanın cavab atəşi də həmən o atəş mövqeylərinə, yəni həmən şəhərcikə idi. Sadəcə ola bilsin ki, şəhərcikin ətrafında nətərdələr evlər var. Təbii ki, ora deyən mərmi ora deyəndə şüşələr və s. aydındırlar. Bu dalğadır və s. Ola bilsin ki, dinc əhali. Bir də ki, dinc əhaliyə zərər toxunan həmən o şəhərcikdə işləyən və fəaliyyət göstərən belə deyək, dinc əhali olar. Çünki Azərbaycan silahlı qüvvələri ümumiyyətlə heç bir dinc obyekti və ümumiyyətlə infrastrukturu atəş altına almayıb və ora atəş planlaşdırmayıb. Planlaşdırılan atəş ancaq məhz hərbi obyektlərin legitimliyini nəzərə alaraq o obyektlərə atəş açıblar. Ermənistan tərəfi münaqişə başlayan gündən Azərbaycanın müxtəlif yaşayış məntəqələrini atəş atəşinə tutmaqdadır. Bu sıradan Ağdam, Goranboy, Tərtər və Gəncə şəhərlərini göstərmək olar. Eyni zamanda Mingəçeviri, Xızını, Siyəzəni və s. Bütün bunlar Ermənistan dövlətinin apardığı siyasətin mərkəzində dayanır. Çünki Ermənistan dövləti həmişə apardığı işlərin mərkəzində mülki əhalini qırmaq, insanların gözünü qorxutmaq, qocalara və uşaqlara rəhim etməmək bu erməni siyasətinin apardığı siyasətin mərkəzidir. Və biz son vaxtlarda görürük ki, Gəncə kimi uzun kilometrlərlə cəbhə xəttindən kənarda olan bir şəhərin darmadağın edilməsinə cəhd göstərilmək, orada mülki şəxslərə qarşı belə deyək, hadisələr törətmək Ermənistan siyasətinin apardığı siyasətdir. Və son vaxtlar isə Ermənistan tamamilə başqa bir siyasət yeritməkdədir ki, onlar Xankəndində, Şuşada, hansı ki bu da yenə ermənilər tərəfindən işğal olunmuş ərazilərdir. O ərazilərdə, hərbi obyektlərdə mülki şəxsləri orada yerləşdirməklə, adını yerləşdirməklə Azərbaycan tərəfi də o hissələri vurduqsa, onlar belə bir propaganda qaldırıblar ki, güya ki, Azərbaycan tərəfi mülki şəxsləri vurmaqdadır. Amma əslində Ermənistan bunu düşünülmüş şəkildə etməkdədir ki, hərbi obyektlərə erməniləri yığmaq, onlara bir görüntü yaratmaq ki, güya bura hərbi obyektlərdir. Amma əslində öz vətəndaşlarını, mülki şəxsləri orada yerləşdirir ki, hədəfə öz mülki şəxslərini qor və mənə elə gəlir ki, bu məsələdə məsuliyyət yenə Ermənistan dövlətinin üzərindədir. Çünki dövlət öz vətəndaşını qoruya bilmir. Əgər Ermənistan dövlətinin və ona rəhbərlik edən siyasi və hərbi elitanın ağlı başı yerində olsa, onlar bu günləri öz sadə vətəndaşlarını döyüş bölgəsindən çıxardarlar. Ermənistan hakimiyyətinin məqsədi öz vətəndaşını qorumaq deyil. Ermənistan hakimiyyətinin məqsədi ondan ibarətdir ki, öz sivil insanı belə ölsün,
Amma bu göstərsin ki, Azərbaycan dövləti, Azərbaycan ordusu sivilləri seçir və sadə əliyalın vətəndaşlara qarşı hərbi əməliyyatlar həyata keçirdir. Amma əslində məsələ bundan ibarət deyil. Bu növbəti dəfə Ermənistanın apardığı təxribatdır və mən hesab edirəm ki, bu təxribat da əvvəl apardığı təxribatlar kimi pusa çıxacaq və Azərbaycan ordusu həmişəki kimi ölkə batısının, Ali Baş Komandanın əmrlərinə sadiq qalaraq heç bir vaxt sadə vətəndaşlara ateş açmayacaq. Bizim hədəflərimiz ancaq və ancaq hərbi hədəflərdir. Biz ədalətli müharibə aparırıq. Biz əzəli və əbədi Azərbaycan torpağını, Dağlıq Qarabağ və onun ətrafında Ermənistan tərəfindən işğal olunmuş rayonların geri qaytarılması işini başlatmışıq və mənə elə gəlir ki, biz bu mübarizəni sonuna qədər aparacaq və Azərbaycanın ərazi bütövlüyü, Azərbaycanın sərhədləri bərpa olacaq, bizim müstəqilliyimiz əbədi olacaq. Rəsmi Bakı Azərbaycanın işğal olunmuş ərazilərində yaşayan mülki insanları hərbi obyektlərdən kənar durmağa çağırıb. Ali Başkomandan Prezident İlham Əliyev tərəfindən qeyd olunduğu kimi, Azərbaycanın mülki erməni əhalisi ilə işi yoxdur. Mülki insanlara qarşı törədilmiş hərbi cinayətlərə, hərbi avanturiyaya görə məsuliyyəti tam şəkildə Ermənistanın siyasi hərbi rəhbərliyi daşıyır.